Azərbaycan bayrağı artıq Xan kəndindədir. Azərbaycan əskəri bugün Xan kəndindədir. İstənilən zaman bayrağı qaldıra bilir. Azərbaycan əskəri bugün Qarabağın hansı bölgəsində yoxdur ki? Xocalıda yoxdur, var. Azərbaycan əskəri bugün Qarabağımızın hansı kəndində yoxdur deyəsək, belə bir anlayış var mı? Yox. Artıq Azərbaycan əskəri Qarabağımızın hər bir köyündə, hər bir küçəsində var. Və sadəcə olaraq bu dövr, bilirsiniz, o ərazilərdə minaların quraşdırılması, sərbəst hərəkət etmək üçün bəzi problemlər var. O baxımdan Azərbaycan tərəfi təbii ki, ehtiyatlı və doğru və düzgün hərəkət etmək və eyni zamanda bölgədə baş verəcək siyasi dəyişkənliklərə də bugün Azərbaycanın maraqlarına uyğun olan olayların o istiqamətdə getməsində maraqlı görünür və Azərbaycanın maraqlarına uyğun olmayan qüvvələrin bu situasiyadan yaranmasında Azərbaycan maraqlı görünmür. Bu baxımdan da biz hesab edirik ki, Qarabağda bugün bayrağımız dalğalandı, dalğalanmadı, yoxdur. Sülh məramlarında işi bitmişdir. Hətta Türkiyə-Azərbaycan ortaq müşahidə məntəqəsi var, doğru mu? O məntəqənin də artıq fəaliyyəti öz artıq Azərbaycan əskəri onların fəaliyyətinə də son vermişdir. Məsələ bitmişdir. Bu baxımdan biz əslində terminologiyalarımıza özəlliklə diqqət eləməliyik bu arada. Çünki həm siyasi açıqlamalarımızda, həm dövlət yetkililərimizin açıqlamasında biz ifadələrimizi doğru düzgün seçməliyik. Bu atəşkəs sayıla bilməz indiki dövr. Atəşkəs dünənə qədər, savaş başlayana qədər idi. Biz artıq təslimçilik, bayrağı qaldırılmaq və Azərbaycanın anayasal hüquqlarının tanınması dövründən biz söhbət edirik. Bu baxımdan da indiki dövrü reinteqrasiya dövrü ancaq adlandıra bilərik. Danışıqların adı da reinteqrasiya danışıqlarıdır. Bu danışıqlar artıq qarşı tərəfin hansısa tələb irəli sürməyindən getmir. Bu reinteqrasiya danışıqlarında Azərbaycan tərəfi paket verib və eyni zamanda bunlara deyib ki, gedin insanlarınıza bu paketi izah edin. Bu paketlər əsasında yaşamaq istəyən insanlar varsa, söhbət Azərbaycan vətəndaşlığını haqq edənlərdən gedir. O insanlar qalsın, qəbul eləmənlər də xoş gəldi. Yəni, əslində qalanda onlara verilən paket və danışıqlar bunun əsasında gedir. Biz də orada olan danışığa gələnlər təbii ki, Azərbaycan vətəndaşıdırlarsa, Azərbaycan vətəndaşlarının da adından danışmaq, yəni həm erməni, həm Azərbaycan, orada bizim millət vəkilimiz bu prezidentin Qarabağa köç məsələləri üzrə səlahiyyətli nümayəndəsi Ramil Məmmədovdur. O həm Ramil Məmmədov əslində tərəf deyil orada, nə də erməni orada tərəf deyil. Ramil Məmmədov orada həm erməni tərəfini, həm də orada yaşayacaq Azərbaycan tərəfini təmsil edən dövlət yetkilisidir ki, orada da gördünüz ki, masada da Rus sülh məramları adına dək bir nəfər sadəcə olaraq erməniləri gəlib götürmək üçün iştirak edirdi, söz sahibi deyil idi. Orada tərəf yox idi, orada bir bayraq var idi, Azərbaycan bayrağı, Azərbaycan dövlətinin başçısının təmsilçisi var idi Ramil Məmmədov və onların da Ramil Məmmədovuna təmsil etdiyi erməni və Azərbaycan tərəfi var. Yəni, Azərbaycan deyil, erməni və türk deyək ki, yerli əhalisi nümayəndələri var idi. Məsələn, biz bu cür dəyərləndirməliyik. Əslində, olaylar bu cürə cəriyan edir. Bu baxımdan da Ayxan kəndində bayrağımız belə oldu filan. Azərbaycan əskəri bugün siz bir hərbçilərdən sual verə bilərsiniz. Yəni, mətbuat üçün olmasa belə, hər kəs də bilir ki, Azərbaycan əskəri bugün hər yerdədir, hər yerdə. Və Xan kəndinin içərisindədir belə. Belə bir durumda mən düşünürəm ki, xırda də ki, o suyu bulandıracaq ifadələrin işlənməsinə və toplumumuzu da rahatsız edəcək davranışlara gərək yoxdur. Qarabağ məsələsi köklərlə olmuşdur. 10 noyabr sazişindən gələn müddəaları Azərbaycan əskəri, Azərbaycanın silahlı gücləri artıq iki tərəfin, Ermənistan və Rusiyanın iştirakı olmadan tək tərəfli həyata keçirmişdir. Necə ki, 1993-cü ildə 4 qətnamə çıxdı. O qətnaməni necə ki, 44 gündə icra elədik. İndi də bir günün içərisində 10 noyabr sazişindən gələn müddəaları Azərbaycan tərəfi tək tərəfli məsələni həll elədik. O zaman BMT-nin qətnamələri arxivdə qaldığı kimi, bu gündə 10 noyabr sazişi artıq arxivdə qaldı.
İndən birləşik dönəmdə biz Rus sülh məramlarını nə zaman gül çiçəklə yola salacağımız günü müzakirə edə bilərik ki, hansı yoldan statusundan onları yola salacaq, gül çiçəyi necə verəcək, hansı havalarından uçacaqlar, Füzulidən mi gedəcəklər, onları biz müzakirə edəcəyik artıq gündəmdə və eyni zamanda Azərbaycan dövləti adına görünür orada bəzi əskərlərə həm də mükafat da verilə bilər. Yəni ki, özlərinin hərbi də ki, xidmətləri dönəmində və eyni zamanda bizim bugün dünən bu hərbi törədilmiş cinayətdə Rus əskərlərinin öldürülməsindən bağlı olan bir olayda mən hesab edirəm ki, Azərbaycan dövləti onların ailəsinə təzminat da verməlidir. Bəli, elə Azərbaycan prezidenti dedi ki, təzminat verməyə hazır. Bəli. Yox, hazır yox, bu artıq bir qaydadır. Onların ailəsinə maddi yardım göstərilməlidir və təzminat ödənməlidir. Bu bir kuraldır və bunu da kimlərsə deyək ki, hansısa yönə çəkməsin. Bu bir yanlışlıq. Azərbaycan tərəfindən olub yanlışlıqdırsa. Cinayət varsa Rusiya dövlətindən Azərbaycan dövlətinin içərisində sızmış qüvvələr də bunun hesabatını ödəyəcəklər. Bəli, indicə bir xəbər də gəldi. Qarabağda bütün qeyri-qanuni strukturlar buraxıldı. Erməni bloger Karen Şirinyan Facebook səhifəsində yazıb, Qarabağdakı bütün strukturlar buraxılıb, bir müddət əvvəl işçilərə dedilər ki, gəlib əmək kitabçalarını götürsünlər, 100% dəqiq məlumatdır. Bəli, biz ondan danışırıq. Çünki Azərbaycan artıq tərəfi, orada ilk növbədə bilirsiniz də bugün, İşıqdan, qazdan tələblər olub ki, bunları təmin olunsun. Azərbaycan tərəfi də bildirib ki, onların işıq, qaz, bütün sosial tələbatları ödənəcək. Eyni zamanda qida məhsullarından təmin olunmaları da həyata keçiriləcək. Bu, Azərbaycan öz vətəndaşları kimi onlara hüquqlarını tanıyacaq. Görünür, yaşlı insanlara artıq əməklilik məsələsi müzakirə olunacaq, sinif öğrencilərinin təhsil məsələsi müzakirə olunacaq. Bu artıq hər biri Azərbaycan dövlətinin işidir və Ermənistanın və erməni tərəfinin bu məsələyə qarışması artıq mümkünsüzdür və olması da mümkün deyil.